Ah, bu cavab hamıya aiddir. Mən necə deyim ki, yox, sizin dedikləriniz mənim dünyamda, sənət dünyama biraz oxşuyur. Amma tam deyil. Aha, bəli. Biraz fərqlidir. O birisi də belə deyir. O və yüzlərlə haqqında veriliş olanda incəsənət adamları bu sözü deyirsiniz. Hamımız deyirik. Sən sabah xanımı çağır, o da deyəcək elə. O birisini və sizin özünüzü kimsə səsləndirsin, haqqınızda yazsın, siz deyəcəksiniz. Amma inanın mənə, yenə deyirəm, iki xətt var insan təbiətində, yaranışıqdan Allah Taala tərəfindən. Bir var ki, sən düşünərək gəlirsən incəsənət aləminə. Ya müğənni olursan, baxırsan səsin var, ya aktrisalıq istəyirsən yenə. Bir də var, səni yaradır tanrı. Mən bilmirəm, düz başa düşərsiniz gərək. Mən balaca əməkdar artistəm də, mən böyük nəsibədən, böyük hökumədən, mən bunların balaca bir aktor da onlardan sonra gələn bir aktrisayam. Çox təvəzzükardır elə. Gəlin, belə düşünək də və həqiqətən də gərək. Amma, axı, bu gün burada oturmuşamsa, Allahım sənə minnətdaram. Mən sağ-salamat sevgili qızıma düşüncəmdə, beynimdə yaşatdığım səyara, jurnalist səyara xanıma qovuşdum. Yəni, bunu insanlar qoy təmiz anlasın. Çünki mənim çırpındığım bir dövrdə siz mənə əl uzatdınız. Siz mənim haqqımda çəkdiniz və o qədər xoşa gəldi ki, mənə çox deyildi. İndi mən nə demək istəyirəm? Bu sualı bugün də verirsən. Onda da özümə məxsus vermişdin o qələmin təzə vaxtında, yəni yeni yazan vaxtında. Axı, qızım, insan yaranır aktor. İnsan gərək şair yaransın, doğulsun. Böyük Səməd Vurğun kimi. Yəni istedad anadan gəlmədi deyirsiniz. Bu yarar. Bir də var ki, valideynləri görür, onun qabiliyyəti var. Onu gətirir, onu düzür qoşur. Ya rəqs sayəsində, ya bir başqa. Bax, belə, onlar da yaxşıdır. Onlardan da cürbəcür sənət, gözəl sənətkarlar çıxdı. Yaranışıqdan beynimdə olan bir şeydir bu. Aha, bəli. Yaranışıqdan. Çünki, nə üçün? 7 uşaq olasan, birinin belə bir əhvalı ola. Onda adama ya dəli deyəcək valideyni ki, Allahım, sən mənə... Yəni, nəsildə köhdə bu sənətə yaxından uzaqdan adiyyatı olmayan adam var. Tamamilə, nə ailədə? Ya deyəcək Allah Teala, mənə niyə belə dəli bir evlat verdin? Verdin, verdin, yenə verdiyinə meyşkür. Heç olmaz o birilər yaxşı olsun. Ailə tərəfindən bu qəbul olunmazdı, Ləsvə xanım. Olunmazdı. Bilirəm ki, atanız uzun illər sizdən biraz... Bəli. Və mən, bax, bu cürdə, belə də bu sənətə mübarizə edərək gəldim. Ümumiyyətlə, Lətifə xanım, bugün suallarım çoxdur, istəyirəm hamısına mümkün qədər cavab alım. Yəni, vaxta cəmləşdirmək məqsədi ilə. Ümumiyyətlə, istəyir səhnədə olsun, istəyir filmdə olsun, sizin üçün mənfi müsbət anlayışı var? Yox, səhnədə o biraz kimi mənfi müsbət... Ümumiyyətlə, elə var, elə bir təklif almışsınız, deymişsiniz, bu mənə görə deyil. Və yaxud da uzun illər təhsilindən qaleriyasına gedir söhbət. Heç vaxt deməmişəm. Orada mənfi müsbət... Yəni, bir janr var bizdə, tragik komediya. Bax, mən o səvkidə özümü həmişə hiss etmişəm. Tanıdım səni, mulla qər yatar qulam. Nə? Qər yatar qulam. Mən qər yatar dörəm. Mən qulamam, molla qulam. Molla qulam. Hə, molla qulam. Molla qulam, molla qulam, molla qulam, molla qulam. Fəridə Ləmanı da salam söyləyirəm gözəl qızıma. O da Mübariz İbrahimov haqqında yazmışdı. Bunlar hamısı şeirlə idi. Biz onu oynadıq. Qəlbimin dərinliyidir. Mənə deyirlər ki, sən şeirə heç yaxın getmirsən, nə danışsan? Şeirin elə çalarları var ki, Şekspirin o şeirləri var da, bilirsiniz, çətin filan. Onu mən baxıram ki, çox heç açmır. O çox açılmır o. Ləsvə xanım, bəlkə bir nümunə işdə yeri gəlmək ki, siz poeziyadan danışırsa,
Siz əvvəl ümumiyyətlə gecələri mütaliyəni çox sevirdiniz. Yenə davam edir Ədəbiyyat Baxanım. Üzr istəyirəm, nə üçün? Aktyor gərək bildiyi bir yəni tam hazır olduğu bir bir zəhmət olmasa bir səhviyə əl atsın. Amma mən məsələn Ədəbiyyat Baxanım, indi birazdan bir siz səs eşidəcəksiniz. Eşidəcəksiniz. Gəlsin. Nə deyir? Nə deyir sizə bu səs? Deyir, şeir söylə, ben de şeir bilmirəm. Can nənə bir nağıldı. Əhməd Cavadın şeiri de bilirsiniz. Ay nənə, bir nağılda de. Ömrüm günüm yat daha, hansın indi desə, nağıl qalmaz sabaha. Can nənə de birini de. Ağırını alım, sözə bax. Evimizdə səndən savay, gör heç varmı bir oyaq? Gecə keçib, ev soyub, hənir gəlmir ocaqdan. Taxt üstündə dəstan pişik, odha yatıb bayaqdan. Ört üstünü dərdin mənə, bax, eşikdə yel əsir. Qar yağır mı? Elə yağır, sazaq qılış tək kəsir. Belə yağsa, qar süpəcən, yolu izi örtəcək. Buy, kirpiklərin laf qovuşum. Cırtdan balam, yat görək. Nənə yığır çəyə iğnəsini, sapını. Külək hərdən taqqılladır pəncərəni, qapını. Körpə çəkir təzə güllü yorğanını üzünə, gözlərini yumur, amma yuxu getmir gözünə. Oy, nənə, oy, nənə. O kimdir elə pəncərəni bər vurur? Heç kim deyil, yatay bala, yeldi, qarı sovurur. Bir gizilti duyur uşaq vücudunda bu ara, Həsrət çəkən gözlərini zilliyərək divara, çarpayının baş ucunda özəli ilastığı şəkilə baxır, fikirə gedir, qucaqlayıb yazdığı. Nənə, ay nənə, nənə, bəs indi atam haradadır görəsən? Böy başıma nələr, oğul yatmayıbsan hələ sən. Ax, nənə, heç demirsən atam, haçan gələcək, indi onu sən gerdə bəz üşütmürmü, qar, külək. Ömrüm günü, körpə quzum, qurban olum adına, niyə ah çəkib köy sötürürsən o düşəndə yadına, atan yazır. Hələ, xoşdur bu tərəfdə havalar. Deyir oğlum darıxmasın, görüşərik bu bahar. Baxçalarda çiçək açar gülü işə nar yasəmən, qaranquşla bir zamanda qayıdaram kəndə mən. Heç darıxma dərdin alım, atan gələr o zaman, sənə çoxlu nağıl deyər, əskərlikdən, davadan. Diyat indi, gecdi, gecə keçir. Onda nənə, oy nənə, Qoy, kəsməyək ağ toğulunu, qalsın atam gələnə. Yaxşı, bala. Qoy, bağlarda çiçək açsın, nar, ərik. Sağlıq olsun, ağ toğulunu atan üçün kəsərik. Ey, mən eyvana xalı sallam. Anan evi bəzəyər, el qaydası süfrə açar, qohum qonşumuz gələr. Sən atanı qucaqlayıb üz gözündən öpərsən. Qoca babam saz köşülü yüb nağıl deyər sübhəcən. Körpə güldü. Həsrət çəkən gözlərindən uçdu qəm. Öpdü onun xəyalını indi özgə bir aləm. Qaranquşlar uçub gəldi. Açdı çiçək, güldü yaz. Qucaqladı atasını, sonra kimsə çaldı saz. Uşaq özü hiss etmədən onu yuxu apardı.
çölde ise bütün gece küleş, tufan kopardı. Bu yerleri, bu göyleri yağış yuyur, gün kurudur. Bu yerleri, bu göyleri yağış yuyur, gün kurudur. Bu dünyada çok şeyleri yağış yuyur, gün kurudur. Gözümüzün yaşını da gözümüzün yaşını da bağrımızın başını da kabrimizin taşını da başında yağış yuyur, gün kurudur. Gelen nedir, giden nedir? Gelen nedir, giden Teşekkür ederim. Çok sağ olun değerli musikçilerim. Çok sağ olun Sevinç Hanım. Bir balaca deyir, bu Durxan ruhumuza bir duruluk getirdiniz musiqinin vasitəsilə elbette ki. Əlsam şaşlar, əziz dinləyicilərimiz. Az önce əməkdar artist Lətifə xanım Əliyeva bir doğrudan çok güzel bir nənə obrazında olan küçük bir monolog dinlədi. Doğrudan da bu nənə mövzusudur, ümumiyyətlə ana mövzusudur. Ən başlıca ümumiyyətlə mövzu olub ədəbiyyat aləmində. Elə bir, ümumiyyətlə, həm dünya ədəbiyyatında, həm Azərbaycan ədəbiyyatında elə bir yazar, qələm əhli, şair yoxdur ki, bu mövzuya müraciət eləməsin. Xətayı yazırdı bir vaxtlar ki, mən düşmənin qarşısını ona görə kəstim ki, qolumun gücünü, qüvvətini zərif, zəif bir qadından almışdım. Yəni, əlbəttə ki, o anası nəzərdə tuturdu. Biz az əvvəldə dedik, yəni təkrar üçün deyirik ki, Lətifə xanım Əliyeva doğrudan da saysız, qədərsiz, müxtəlif biçimdə analar yaradıb, yəni ana obrazı yaradıb. Biz
bəyin uğurlaması nəsə mənim daha çox o yadıma düşür. Bilmiyorum, Lətifə xanım nəyə görə daha çox yaddaşıma o həkk olub. Siz orada bəzi kadrlar səssizdə, siz tərəfdən sözsüzdür, amma daha çox